Bakı-Vaşinqton əlaqələrində yeni xətt. ABŞ-nin vitse-prezidenti James David Vance sabah Azərbaycana gəlir. Trumpın ötən il prezident vəzifəsinə başlaması ilə iki ölkə arasında əlaqələr yeni mərhələyə keçib. Xüsusilə TRIP layihəsi Azərbaycanın dünya nəhəngi ilə münasibətlərində mühüm rol oynayır. Vance'in səfəri zamanı kommunikasiyaların və iqtisadi əlaqələrin inkişafı əsas müzakirə mövzuları olacaq. Əvvəlki illərdən fərqli olaraq Trump administrasiyası dövründə təmaslar artıb. Ötən ilin avqustun 8-də Azərbaycanla ABŞ arasında strateji tərəfdaşlıq xaritasının hazırlanması üçün strateji işçi qrupu yaradılıb. Sənədin hazırlanması üçün verilən 6 aylıq müddət başa çatmaq üzrədir. Daha sonra Misirdə və İsveçrənin Davos şəhərində liderlər arasında görüşlər və dialoq baş tutdu. Paralel olaraq Prezident İlham Əliyevlə ABŞ Prezidenti Donald Trump arasında məktublar və telefon zəngləri də intensivləşib. Bütün təmaslarda liderlər sülhün və təhlükəsizliyin təmin olunmasında hər iki tərəfin səylərini yüksək qiymətləndiriblər. ABŞ-ın Bakı ilə İrəvan arasında sülh prosesində rolu, yəni bu prosesin ancaq bir tərəfidir. Yəni eyni zamanda, ölkəmiz ABŞ-la siyasi, iqtisadi, strateji münasibətlərin bir çox müstəvilərində progres nail olmağa iddialıdır. Vaşinqtondan da, Cənubi Qafqaz regionuna və xüsusilə Azərbaycana böyük bir diqqət var. Demək olar ki, 2000-lərin ortalarından görmədiyimiz bir diqqət.